Salam, hər vaxtınız xeyirli olsun dəyərlilər izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl bir belə bir həyət evin təqdim edirəm. Evimiz 3 mərtəbəlidir. Kolonlardan və manat betondan inşa olunmuş bir evdir. 6 sot torpaq sahəsində inşa olunub. Bura evimizin həyətanın sahəsidir, bağ hissəsidir. 6 sotdur. Ətrafda qonşuluqda 2 mərtəbəli, 3 mərtəbəli villa üslubunda evlər inşa olunmuşdur. Masazğır qəsəbəsində 4-cü araz supermarketinin yaxınlığındadır. Çox sakit, çox səliqəli bir yerdə yerləşir. Ətrafda 2 mərtəbəli ancaq baxın, bu üslubda villalardır. Şəxsi tikili bir evdir, özü üçün tikilmiş bir evdir. 6 sotda kupçalı, 7-8 otağlı bir evdir. Çəndlər hamısı qaydasındadır. Keyfiyyətlə tikilmiş bir evdir. Bu hissədə yerləşir evimizin əldamısı və həyətdəki sanitar qoşağı. Evin dörd büy yanına tam rahatlıqla keçmək mümkündür. Baxın, belə bir həyət yanı sahəsi var. Həyətə müxtəlif növdə ağaclar əkilib. Evimiz yerdən kürsülüdür. Maşın girən hissəsi baxın buradadır. Evimizin əlavə olaraq evin, yəni qarşısında obyekti də var. Hətta bir 3 maşın, 4 maşın tam rahatlıqla yerləşir və əlavə olaraq bu hissədə evin qaraşı da var. Evin dörd bir yanına keçmək olar. Kolonlarla, monolit betonla tikilmiş bir evdir. Çox əla bir evdir həqiqətən də. Evimizin alt mərtəbəsində yəni birinci mərtəbə ilə ikinci mərtəbənin girişi ayrılıb və evimizin alt mərtəbəsində baxın bu hissədə belə bir zalı var belə bir zalı var. Burada yerləşir evin alt mərtəbəsində yerləşən belə bir, bir mətbəxi. Nişə qalxıq evimizin əsas mərtəbəsinə. Ağız. Giriş hissəsi, baxın burdandır. Yəni, evin əsas mərtəbəsinin giriş hissəsi burdandır. Tavanı taxta abşubkadır. Burda yerləşir evin san sanuzel, sanitar qovşağı. Hamam tualet. Su içir. Burda hamam tualeti. Burda isə hamam hissəsi. Baxın belə bir geniş hamam olar. Və baxın burda yerləşirimizin qonaq otağı. Burada belə bir geniş qonaq otağı var. Tavan taxta apşıbqadır, fiqurlarla yığılıb. Gözəl və səliqəli təmir olunmuş bir evdir. Da qeyd etdim ki, evin yeri, yəni polluq taxtadır və diaqonal şəkildə vurulmuşdur. Burada yerləşirimizin böyük mətbəxi. Mətbəx də gördünüz kimi çox super təmir olunmuşdur. Tavanı asma tavandır və bahalı mətbəx mebeli yığılıb və evdə istili sistemi kombi vasitəsi ilədir. Və evimizin, baxın, burada da bir geniş yataq otağı var. Otaqları çoxdur. Qapıları da yaxşı, bahalı qapıdır. Bütün kommunal xətləri var. Qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi hamısı var. Səhidlər qəydəsindədir. Yerazidə bu üslubda inşa olunmuş 2 mərtəbəli, 3 mərtəbəli villa üslubunda evlərdir. Burda yerləşir. Bir yataq otağı və bir yataq otağı da, yəni evin bir otaqdan, yəni digər otağa səsindən də keçidi. Yəni buranı məsəl üçün kiçik yataq otağı, buranı böyük yataq otağı etmək olar. Burda yerləşir digər yataq otağı. Evimizin qiyməti 310 min manatla satışa çıxarılıb kredit yolu ilə satılmır, nağd şəkildə satılır. Xahiş olunur ki, real alıcılarla əlaqətsin və real alıcılar müraciət etdikdə endirim gözlənilir. Hə görürsünüz ki, otaq sayı çoxdur. İkinci Burada da yerləşir. Sanozeli. Şönən olsun inşallah. Burdan yerləşir evimizin sanozeli. Və sonda evimizin, baxın, belə bir gözəl heyvanı var. Və bu heyvanın da birbaşa görüntüsü duz gölünədir. Çox həqiqətən də çox gözəl bir yerdir gölünə, panoraması var. Ətrafı villalardır, hündür, havalı, sakit, səliqəli bir yerdə yerləşir. Real alacağı qiymətdə endirim olacaq. Əlavə sualınız olsa zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.